Nigeriyalı dəniz quldurları Türkiyəyə məxsus Mozart adlı gəmiyə hücum edib. Gəminin heyət üzvləri arasında olan Azərbaycanlı öldürülüb. Bu barədə Haber Global məlumat yayıb. Oden adlı Türkiyə şirkətinə məxsus gəmi Liberia bayrağı altında üzüb. O Nigeriyanın Lagos şəhərindən Cənubi Afrikanın Cape Town şəhərinə gedirmiş. Gəminin 19 nəfərlik heyəti olub. Onların arasında Azərbaycanlı mühəndisin olduğu bildirilir. İlkin məlumatlara görə, gəminin heyət üzvlərindən 15 nəfəri zorla aparılıb. Gəminin ikinci mühəndisi öldürülüb. Öldürülən şəxsin Azərbaycanlı Fərman İsmayılov olduğu qeyd olunur. Gəminin 4-cü kapitanı radardan başqa bütün sistemlərin söküldüyünü gəminin hazırda dəniz quldurlarının verdiyi koordinantlar əsasında hərəkət etdiyini bildirib.